Salam değerli Realıq TV izleyicileri. Bugün biz yeni bir mövzuda danışacağız. Mövzumuz aslında biraz tarixe, yani keçmişe sökənir. Ama buna bakmayarak bugün de həmin proseslerin davamı var ve bu davam eden proseslerde bir çox insanlar zərər çekmektedir. Eləcə də Azərbaycan mətbuatı, Azərbaycan təhsili. Mən dəfələrlə demişəm ki, Azərbaycanda bir qrup, bir şəbəkə var və bu şəbəkə bir çox sahələrdə olduğu kimi Azərbaycan mediasında da, təhsilində də bir çox fəsadlara yol açıb. Bunların fəaliyyəti cəmiyyətdə böyük narazılıqlara səbəb olsa da, zaman-zaman bunları himayə edənlər, bu şəbəkəni maliyyələşdirənlər də tapılıb və bu da təbii ki, biz həmişə bu şəbəkənin 5-ci kolon tərəfindən himayə olunduğunu önə çəkmişik. Bugünkü qonağımız da həmin şəbəkənin başçısı, əsas adamlarından biri olan Prezidentin keçmiş köməkçisi Əli Həsənovun və onun ətrafının yaratdığı mühitdən zərər çəkmiş bir ziyalımızdır, gəncdir və Rüstəm bəy uzun illər Azərbaycan təhsilinin inkişafı üçün əmək sərf edən ziyalılarımızdandır, gənclərimizdəndir. Buna baxmayaraq o da çox qısa bir dövr həbsxana həyatı yaşadı. Qısa deyimi dedikdə nəzərdə tuturam 2 il həbsxana həyatı yaşadı. Amma bu həbsxana həyatını yaşadığı həbsxana həyatı tamamilə qanunsuz bir ittihamlarla ona qarşı qanunsuz ittihamlar irəli sürüldü. Məhkəmələr həmin qanunsuz ittihamları qismən də olsa təmin elədilər və nəticədə Kərimzadə Rüstəm Elit Akademiya şirkətinin rəhbəri olaraq Əli Həsənovun və şəbəkəsinin hücumlarına və təzyiqlərinə məruz qaldı. Rüstəm bəy Azərbaycan gənclərinin, Azərbaycanda istedadlı uşaqların xaricdə təhsil alması üçün bir neçə il fəaliyyət göstərib və onların bir çoxunu Azərbaycandan kənarda xarici dövlətlərdə universitet tələbəsi olmasına nail olub. Bunu da təbii ki, o vaxtı Əli Həsənov qəbul edə bilməzdi. Çünki onların yaratdığı Kaspi Tədris Mərkəzi, Sonav Əliyev, onun həyat yoldaşı Sonav Əliyevənin bir təhsil sistemində formalaşdırdığı bir şəbəkə Rüstəm Kərimzadəni də hədəf seçdi. Və nəticədə Rüstəm Kərimzadə etmədiyi əmələ görə ittiham olundu və cinayət məsuliyyətinə cəlb olundu. Ona cinayət məcəlləsinin 178-ci maddəsi ilə cinayət qaldırıldı. Lakin sonradan məhkəmələr belə qərarata gəldi ki, Rüstəm Kərimzadə heç kəsə ziyan vurmayıb, heç bir halda vətəndaşları aldatmayıb. Lakin həmin nə qədər olsa da sifarişli həbsi 2 il müddəti ilə bitirmiş hesab elədi ki, ittiham haqqını irəli sürənlər də biraz haqlı çıxsınlar. Bu, təbii ki, məhkəmə sistemində olan boşluqdur və Rüstəm Kərimzadə bugün də öz mübarizəsini davam etdirir və məndə olan məlumata görə yuxarı instansiyalara bəraət üçün müraciət edib və bundan sonra indi bunun mübarizəsi hansı istiqamətdə davam edəcək, biz bu verilişdə bunda aydınlıq gətirəcəyik. Rüstəm bəy, xoş gəlmişsiniz. İlk öncə sizi salamlayıram. Mən Rüstəm bəyi Bakı İstintad Təhsilxanasında tanımışam. Biz ikimiz də məhkum həyatı yaşamışıq. Rüstəm bəy ilk dəfə bizim saxlandığımız kameraya gələndə mən təcrübəli gəlmişdi mənə. Yəni gənc, istedadlı və bununla yanaşı cinayət törətməmiş bir şəxsin həbsxanaya salınması və sonra məlum oldu ki, Rüstəm bəy özü ilə də söhbət əsnasında istintaq zamanı da bizim mənim gözümün qabağında olub, yəni proseslər. Məlum oldu ki, Rüstəm bəy Sonav Əliyevanın hədəfinə gəlib, qəzəbinə gəlib və nəticədə də Əli Həsənov prezidentin köməkçisi idi, qılıncının yanı da kəsirdi, qabağı da kəsirdi və belə olan halda biz ikimiz o zaman Əli Həsənovun məhbusları kimi mübarizə aparırdıq və vəkilimiz də təbii ki, dəyərli dostum, qardaşımız Elçin Sadıqov idi və Elçin Sadıqov bu mübarizədə geri çəkilmədi, təzyiqlərə baxmayaraq ikimizin də hüquqlarının qorunmasında çox böyük əmək sərf elədi, sözünü dedi. Təbii ki, biz bugün
Rüstəm bəyi azadlıqda salamlayırıq. Bu azadlıq təbii ki, böyük deyil, kiçik məhbusxanadan böyük məhbusxanaya xoş gəlib. Amma Rüstəm bəy mübarizəsini davam etdirir. Rüstəm bəy, biraz bu baş verən proseslər barədə dinləyicilərimizə, izləyicilərimizə məlumat verməyinizi istərdim. Çünki mən qısa da olsa məlumat verdim. Amma əsl sizin fəaliyyətiniz nədən ibarət idi və niyə məhz siz hədəf seçildiniz? Aydın. Öncəliklə, Sin Televiziya Özü Reallıq TV-ni, daha sonra sizi və dəyərli izləyicilərimizi salamlayıram. Bu şərait yaratdığınız üçün sizə təşəkkürümü bildirirəm. Borcumuz. Adı keçən vəkilimiz Elçin Sadıqovdur. Yəni yeni şəkildə burada vicdanlı və gözəl fəaliyyətinə görə onu da salamlayıram, onu da fəaliyyətində uğurlar arzulayıram. Təbii ki, bizim fəaliyyətimizə şirkət deyən də var, təşkilat deyən də var. Biz 2013-cü ildən təhsil sahəsində olan boşluqları görərək, bu boşluqlardan düzgün istifadə eləmək üçün elə bir təşkilat qurum yaratmışıq. Şirkətimizin təşkilatımızdan Elit Akademidir. Şirkəti yaradanda qabağımıza müəyyən hədəflər, məqsədlər qoymuşduq. Bu məqsədlər ondan ibarət idi ki, Türk ölkələrindəki olan gəncliyi elmli şəkildə bir araya toplamaq və cəmiyyətimizdə olan qüsurları, nöqsanları aradan qaldıraraq gözəl bir mühitdə yaşamaq olmuşdu. Bu məqsədimizdən ötürü müəyyən illər üzrə fəaliyyətimizdə Azərbaycanda, Özbəkistan, Qazaxıstan, Qırğızistan və digər Türk ölkələrində, Kərkükdə, Gürcüstan, Marinədə işlər görülmüşdü. Bu işlərin nəticəsində hazır ki, günə qədər 5000-dən artıq insanın həyatına toxunmuşuq müsbət mənada. O insanlar bizlə tanış olduqdan sonra öz gələcək həyatlarının qurulması naminə müəyyən istiqamətlərə yönəlibdir. Və onlardan artıq məzun olub gəlib hazırda işləyənlər var, hazırda yenə təhsilini davam etdirənlər var və yenə də bizə müraciət edənlər var. Biz yenə keçmişimizi, bazamızı müəyyən formada formalaşdıraraq gələcəyə baxırıq və heç bir şəkildə də yolumuzdan dayanmayacaq Allahın izni ilə. Təbii ki, bu fəaliyyətimiz dövrdə bizi dəstəkləyənlər qədər bizim qabağımıza köstək olanlar və yaxud da qabağımıza tramplinlər qoyanlar da oldu. Təbii ki, bunların içində balacalı, böyüklü bir neçə təzyiq vasitələri var idi. Amma ən axırıncı, sizin də bəhs elədiyiniz kimi, axırıncı tramplin biraz böyük oldu. Amma Allahın da köməyi ilə, dostlarımızın da köməyi ilə bu tramplinlə də alnımız ax şəkildə inşallah ki, çıxdıq. Çıxmağımızla bərabər yenə də mübarizəmizi davam etdiririk. Dediyiniz kimi, biz həbs həyatında tanış olmuşuq. Mən sizə elə içəridə də olsun, çöldə də olsun mübariz bir müstəqil jurnalist kimi görüb tanımışam. İnşallah Allah bizi utandırmasın cəmiyyətimizin qarşısında heç var. Həbsxana həyatında da gördüyünüz kimi şirkətimizin böyüməyin, bunların yəni adı keçən Ələ Sonovun, yoldaş Sonov Əliyevanın, Kaspi liseylərinin maraq toqquşmasına gətirib çıxartdı. Təbii ki, ilk öncə belə oldu ki, onlar bizə bir nümayəndələrini göndərdilər. Rahid Zərbiyev adında, onların əməkdaşı idi. Onlarla Xətai rayonunda Dəmirçi Plazada yerləşən Qeytinin 5 restoranında bir iş görüşməsi oldu. Xoşluqla bir iş münasibəti olaraq başlanılan söhbətin sonunda onlar bizə iş təklif elədilər ki, yəni bu sektor bizə aiddir, bizim sahiblərimiz var, bunlar prezident aparatından, rəhbərlikdən, yuxarıdan idarə olunur. Bizlə olsun, yaxşı olar, belə olar, elə olar. Hə, sizə yəni birgə işləmək təklif olunub. Bəli, bəli, xoşluqla. Biz də eyni şəkildə xoşluqla da onlara cavab vermişik ki, bizim əlaqələrimiz özümüzə məxsusdur, işin təşkilini özümüz eləyə bilirik. Hətta bizim gələcəyə yönümlü planlarımız sadəcə Azərbaycanı əhatə eləmir, başqa türk ölkələrini də əhatə eləyir. Yəni, onlara xoşluqla dedik ki, biz sizlə deyilik. Siz işləyirsiniz özünüzə, yəni Allah şübhəsiz avan deyəsin ki, beləncək səhvlər elədiklərinə görə Allah onların işini heç avan da eləmədi də. Ondan sonra başladı bir neçə dənə agent insanlar göndərilməyə şirkətimizə, bunları təbii ki, hiss eləyirdi. Və o görüşmədən bir neçə gün sonra, təxminən bir 15-20 gün sonra mən yenə xaricdəki fəaliyyətimlə bağlı xaricə çıxdım. 2017-ci ildən Türkiyə Respublikasında yaşayırdım mən Antalya şəhərində. Amma saydığım ölkələrdə, digər Özbəkistanda, Taşkənddə, Qazaxıstan, Almatada, Qırğızistan, Bişkekdə ofisimizin fəaliyyətləri var idi. Həmin dövrdə Azərbaycanda bir də gördük ki,
güclü bir qaracılıq kampaniyası mı deyim, necəsə bir qaralama kampaniyası mı deyim, Xəzər Xəbər axşam bizi canlı yayıma çıxar. Xəzər Xəbər biz də kimindir? Bilirdim, oğlu Şamxalıdadır, bəli, Sonav Əliyevanın oğlu. Artıq orada bir neçə dənə jurnalist danışdığımız da dedi ki, siz düşmürsünüz kanala mı deyim, necə dənə bir yerə düşmürsünüz ki, yəni orada artıq sizin gedişatınız çətin olacaq, nə olacaq? Elə həmişə, elhamdülillah, düzü danışmışıq. Demişik ki, əgər kimsə düz deyirsə, biz onlarla yox, yox, kimsə bizə səhv edirsə, biz mövqeyimizi həmişə ortaya qoyacaq. Həmin Xəzər Xəbər mənim mövqeyimi almadan, hətta mövqeyimi kəsərək, yəni danışaraq, danışıqda kəsərək, sanki elə bir fikri formalaşdırdı cəmiyyətdə ki, bizim şirkətimiz insanları aldadır, şirkətimiz insanlara zərər verir və hətta sonradan istintaq müddətində belə bir ərzə ilə də tanış olduq. Həmin ərzə cinayət işinin içində də hazırda var. İnşallah lazım olarsa bunu mətbuata da təqdim eləyərəm. Ərzədə tanımadığım şəxslər belə bir ərzə yazıblar. Əvvəlki Daxili İşlər Naziri Ramil Yusubovun adına ki, həmin bizim bu şirkətimiz, elə təqdim şirkəti Azərbaycan gəncliyin uçuruma aparan siyasətə yönləndirir. Nə bilim, prezident haqqında şərbətdən xarakterli paylaşımlar, təbliğatlar aparılır. Bu sadə şikayətçi dili deyil axı. Deyil, bəli. Bu sırf öyrədilmiş, tanınmadığım 20 neçə dənə adam. Daxili İşlər Naziri bu adamı bunları qəbul edib və bu ərzə əsasında mənə beynəlxalq axtarışa veriblər. Sizi o vaxt? Bəli, məni. Heç məni istintaqa çağırmamış, dəvət eləməmiş bu ərzə əsasında tanımadığım adamlar tərəfindən. Sizin istintaqınızı hansı orqan aparır? İstintaqımı Nəsimi rayon polis idarəsi başlasa da Korrupsiya Qarşı Mübarizə İdarəsi davam elətdirdi. Təxminən 8 aya yaxın istintaq müddəti oldu və istintaq müddətinin çox qəribə tərəfi bu oldu ki, mən istintaq müddətinə mənim görüşmə və telefonlarıma məhdudiyyət qoyuldu. Yəni, mən maraqlı tərəf ola ki, yəni məni siz niyə cəlb eləmişsiniz istintaqa? İcazə verin kimlər ki, mənlə və yaxud da şirkətindən zərər çəkib, onlarla əlaqə saxlayın. Bağladılar o məsələni ki, yox, elə biz özümüzə əlaqə saxlayırıq. Hə, yəni birdən həqiqət üzə çıxar. Çıxar, bəli. Yəni özləri onları, mən işitirdim ki, hətta müstəntiq hədələyirdi də ki, sizi də tutacam əgər belə əlzəni. Ən birincisi atamdan başlayaraq, sonra müzərə çəkinə. Sizin atanızı da hədələyib. Bəli, çağırmışdı əvvəlki. Müstəntiq kim idi? Nicat Orucov. Əvvəlki korrupsiyanın baş prokuroru hazır ki, Azərbaycan baş prokuroru. Kamilə Nəyyədə atam qəbul edib bu barədə ki, oğulca deyin, ağıllı olsun. Biz ona kömək eləmək istəyirik, necəsə. Mən də atama dedim ki, mən doğru bildiyimdən dönən deyiləm də, əgər mən nəsə eləmişəmsə, bundan görə üzr də istəyirəm, bundan görə səhvimi boynuma dalaram, amma eləmədiyim heç nəyə görə mən mühakimə olmayacam. Belə bir şeylər də olmuşdu. Nicat Orucovun da özünün istintaq müddətində özünün mənə qarşı olan etirafları buydu ki, mən bilirəm sənin günahın yoxdur. Mənə nə deyirlər, mən onu eləyirəm, məni qınama, mən bu işdə işləmək üçün bunlarla razılaşıb işləyirəm. Eyni şəkildə Nəsim Rəhim polis idarəsindəki olan Ceyhun Rəhimov da, o da. Bunların hamısı deyir ki, bizə deyirlər, elə biz deyirik. İstintaq sizin şikayətiniz əsasında alındı, verildi, deyil mi? Bəli, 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 bəli. Çünki Ceyhun Rəhimovun orada rüşvət faktarı da var idi Nəsim Rəhimdə. Mən sizin ərzənizi oxumuşum. Bəli, çünki şirkətin daxilində işləyən 80-ə yaxın əməkdaşımız var idi həmin dövrdə. Onların içində təxminən 4-5 dənəsi bu tərəfə əyilmişdi. Yəni görmüşdülər ki, artıq yaxşı yerə getmiş şirkət, keçmişlər bu tərəfə. Onlara da müstəntiq demişdi ki, siz mənə müəyyən qədər məbləğ verin, mən sizi istintaqdan yayındırım. Orada məsələn, şirkətin əməkdaşlarından Bəxtiyar Nəcəfov, Yusif Novruzlu, Hikmət Məmmədov konkret bunlara rüşvət veriblər müstəntiq və bu barədə konkret sübutlar var əlimizdə hazırda. Bəzilərin səs yazıları var, hətta bəzilərin kimlərlə harda necə görüşdüyü var bu barədə. Ona belə korrupsiya bunu bilə-bilə, idarənin adı korrupsiya ola-ola, Ceyhun Rəhmovu istintaqa cəlb eləmədi, onu tərəf kimi götürmədi. Neynədi? Götürdü məni ağırlaşdıraraq maddələrimi, göndərdi məhkəməyə. Məhkəmə müddəti... Mən siz məhkəməniz bir-iki prosesdə iştirak eləmişdiniz. Biraz komediyayla oxşuyurdu. Teatrdı, elə bil. Sanki şikayətçilər kimdən sizi tanımırdılar. Heç biri. Və hətta orada bəzi xanımlar deyirdi ki, biz bunu tanımırıq. Bəs yaxşı, tanımırsınızsa ərizələrinizdə sizin adınız var. Yəni, tanımadığı adam haqqında heç ümumiyyətlə biri deyəsən, sizlə telefonla danışmışdı. Dedi, telefonla danışın, dediniz ki, rüşvət əmri, mən də getdim şikayət elədim. Çox qəribə bir şey yaranmışdı və hakim də biraz
məsələlərə bilmirdi necə yanaşsın, çətin vəziyyətdə idi. Amma mənə elə gəlir ki, bir qismən də olsa sizin iddialarınızı təmin elədi. Bəli, bəli. Səhv prokurorluq iddianın tərəfi 8 il həbs istədi mənim üçün. Hakim də yəni prokuror dedi ki, sənin danışdıqların mülahizədir. Yəni mən sənin danışdıqlarına görə heç bir təqsirləndirilən şəxs qismində olan adama iş oxuya bilmərəm. Yəni mənim də hardasa vicdanım var. İndi düzdür, məhkəmə sistemi Azərbaycanda reallıq ortadadır, amma Allahdan bizə düşən hakimin də vicdanı müəyyən qədər oynadı. Və bir il, 10 ay, təxminən bir neçə gündə, 10 ay neçə gün ərzində başa çatan istintaqda o 2 il mənə iş verdi. Yəni, sanki istintaq müddətindən... Sizdə maddə ən ağırlaşmış forması idi. Ən ağır, 313-cü və 178-cin 3-ün 2-si, 2 maddən iddiam edirlər məni. 5-dən 10-a... 0-dan 2-yə, yəni ümumiyyətlə 12 ilə qədər həbs gözləyirdim. Bəli, hesablananda da. Bəli, bəli. Rüstəm bəy, məhkəmədə 2 il cəza aldınız. Məncə, may ayında azadlıq. May ayında 28-ci gün ondur. Çox maraqlıdır ki, Əli Həsənov, may ayının 28-i müstəqillik günü insanların azadlığına, azadlığımız günü azadlığının əlindən alıblar. Amma qismətə baxın, may ayının 27-si növbəti bayramı evdə keçirməli olmuşsunuz. Siz demişkən, ilahi ədalətdən qaçmaq olmur. Burada məsələ, indi siz bu dəqiqəm eşitmişəm ki, apellyasiya məhkəməsində müraciət eləmişsiniz. Həmin o 2 il müddəti verilən qərardan sonra, dərhal sonra, yəni Elçin Sadıqov vəkilimiz vasitəsilə məsləhətləşərək, dərhal yuxarı məhkəməyə, yəni apellyasiya Azərbaycan şəhər apellyasiya məhkəməsində. İstəyiniz nə olub? İstədiyimiz təbii ki, bəraət və mənə qarşı olmuş bu işdə mənə dəymiş maddi mənəvi zərərin kompensasiyanın ödənilməsi yönündədir. Təbii ki, burada məbləğlər mənəvi və maddi olaraq bölünüb. Maddi olaraq olan hissədə tam olaraq subuta yetirilmiş şəkildə verginin sənədlərinə, istintaqın tanıdığı sənədlərlə 750 min kimi şirkətimizə, təşkilatımıza bir məbləğ zərər vurulub. Onu istəyirik dövlətimizdən. Əgər dövlət bizi müdafiə edirsə, haqqını müdafiə edirsə və cəzalanma olan şəxslərin təsbit olunmuş şəkildə prosesual məcəllələrlə hamısına. Və təbii ki, işin ikinci tərəfində də nə istəyirik? İstəyirik ki, bizə bu oyunu quranlar cəzalansın. Necə biz məhkəmə mən eşitmişəm, prokurorluq da sizə qarşı təzədən protest verib ki, bəli, bəli, bizim şikayətimizdən sonra. Hə, cəzanız azdır. Bəli, azdır. Nə istəyir prokurorluq? Niyə bunu eləsin? İstəyir, səsimiz çıxmasın. Şikayətçi yoxdur. Hə, siz də sakit durasınız. Bəli. Yəni siz məhkəməyə müraciət edəndən sonra prokurorluq da əsəbləşir. Biz 13 aprel günü şikayət vermişik, onlar 19 aprel günü. Hə, əsəbləşirlər, şikayətçi. Bəli, bəli. Maraqlıdır. Bir də sizin indi məqsədiniz bəllidir, bəraət almaq. Ümumiyyətlə, Allah qismət eləsin. İnşallah. Yəni, İnşallah. Bu mübarizəniz, yenə fəaliyyətiniz hansı istiqamətdədir, hansı yöndədir? Hazırda yəni, fəaliyyətimiz... Bu şirkət bu dəqiqə yenə də insan gəncliyə xidmət edir mi? Bəli, bəli. Fəaliyyətimizi çıxdığım gündən etibarən bərpa yönündə başladıq. Şükürlər olsun Allaha ki, haqqı ədaləti sevən insanlar da köməyimizdə, dəstəyimizdə durdular və bugünkü gün yenə fəaliyyət göstəririk. Rüstəm bəy, Azərbaycan təhsili ilə də əsasən sizin fəaliyyət istiqamətiniz. Razılaşırsınız mı ki, Azərbaycanda təhsilin səviyyəsi aşağıdır? Aşağı yəni deməzdim əslində. Bütün universitetləri gəzmisiniz, qala, kənar, xarici ölkələrdə. Bəli, buyurun. Əslində deməzdim aşağıdır, yox dərəcəsindədir. Yəni aşağı o deməkdir ki, sıfırdan yuxarıdır. Nə qədər ki, bu ölkədə təhsil sistemində rüşvət var, burada təhsildən danışıla bilməz. Niyə məsələn Azərbaycandakı insanlar qonşu ölkələrə üst tuturlar? Birinci bu sualın cavabını Təhsil Naziri öz-özünə verməlidir. Niyə bu adam Gürcistana gedir oxumağa? Niyə bu adam Ukraynaya gedir oxumağa? Niyə bu adam gedir Rusiyaya oxumağa? Niyə gedir Türkiyəyə oxumağa? Təbii ki, bütün dövrlərdə xaricdə oxumağa gedənlər var idi, yenə də olacaq. Amma bu dərəcədə yox idi. Ölkənin statistikalarından danışaq, illik 80 min 11-ci sinfi qutaran 80 min civarı adamı olur. Bunun təxminən 10-12 mini Azərbaycan daxili universitetlərə girir, geri qalanları boşda qalır və bu adamlar təhsilsiz olaraq həyatına davam edirlər. Ölkədəki o universitetlərə girən 12 min adamın da təhsilli olaraq işsizlər ordusu yaranmağa davam edir. Yəni, aldıqları təhsil bir işə yaramadığına görə, gələcək olan iş həyatında da heç bir, elə deyək də, boş illik, boş illər ərzində alınan kağız parçası diplomuna çevrilir. Təbii ki, Azərbaycanda
deyir, igid öldür haqqı yemə. Müəyyən universitetlər var ki, o universitetlər bəli öz üzərində işləyir və onlarda müəyyən təhsilə dair qığılcımlar, işartılar var. Məsələn, Ada Universitetidir bu yöndə istiqamətdə. Elə baş bilirəm ki, orada da xaricilərin dəstəyindən olur deyə. Tibb Universitetidir biraz, yəni UNEK-dir. Müəyyən, amma Gəncə Aqrar Universitetidir, yəni eyni şəkildə. Amma geri qalan digər universitetlərdə demək olar ki, yenə də rüşvət, yenə də təhsilsizlik, yenə də müəllim heyətinin zəif bacarıqları tələblərə sirayət edir, o da ki, gələcəyi yönümlü böyük uçuruma gəlir. Yaxşı, sizin indi gəncləri dəvət etdiyiniz universitetlər ölkədən kənarda, yəni burdan mən yenə də müraciət edirəm ki, bizim Azərbaycan vətəndaşlarımıza, dəyərli izləyicilərimizə, Elit Akademiya Rüstəm Bəyovun rəhbəridir. Yəni, kimsə övladını xaricdə təhsil almasını istəyirsə, buyursun, müraciət eləsin. Mən indi biz Rüstəm Bəyin nömrəsini də burada sizə təqdim edəcəyik. Yəni, müraciət eləyin və xaricdə təhsil almağın məncə pis tərəfi yoxdur, yanlış tərəfi yoxdur. Mən elə gəlir ki, dünya görüşü artır. Rüstəm bəy, burada indi bu xaricdəki universitetlərin diplomlarının Azərbaycanda tanınmasında bu insan getdi, sizə müraciət elədi, getdi təhsil almağa. Türkiyədə və ya Orta Asiyanın hansısa universitetlərində bu diplomun tanınmasında problem yaratmırlar. Təhsil Naziri, xeyr. Təhsil Nazirliyin bu barədə nostrifikasiya deyə bir idarəsi var. Nostrifikasiya idarəsi diplomu təsdiqləyərkən 3 mərhələli proses aparır. Birinci mərhələ ondan ibarət olur ki, hansı ölkə oxumağa gedibsə tələbə, o ölkədə həqiqətən təhsil müddətində orada olub olmadığını yoxlayır. İkinci, gömrü soruqsu deyirlər buna. İkinci mərhələdə o həmin diplomu həmin universitetin verib-vermədiyini yoxlayır universitetdən. Üçüncü mərhələdə müsahibə mərhələsidir. Müsahibə mərhələsində Təhsil Naziri biraz bir də görürsünüz müəyyən universitetlərlə bağlı öz çıxarlarına və yaxud da yəni, orada boşluq qoyublar ki, biraz Azərbaycanda o hörmət məsələsi də biraz orada girir, üçüncü mərhələdə biraz girir, bəli. Amma digər iki mərhələdə problem olur. Amma əsasən Türkiyədə oxuyub qutaran adamlarla bağlı biz ona görə əsasən tələbələrimizi yönləndiririk Türkiyəyə. Orada oxuyub qutaran insanların əksəriyyəti rüşvətdən uzaq, Türkiyə mühitini görmüş və o müsahibədə də öz sözünü deyən adamlar olur ki, yəni biz bunu oxumuşuq, bilirik, nə sual uzlar bizə verin, biz heç kimə də hörmət eləmirik, yəni bizə savadımıza görə hörmət eləyin. Şərtlər necədir, Rüstəmin? Şərtlər əslində Türkiyədəki universitetlərin illi təhsil haqları çox uyğundur. Yox, sizlə, məsələn, sizin işiniz nədən ibarətdir və uşaq necə eləməlidir? Mən gəlmişəm, oxumaq istəyirəm, sizə müraciət edirəm. Aynen. Və proses necədir? Aydın. Bizə müraciət edən insanlara birinci növbədə biz onlarla profilaktik söhbət aparırıq ki, yəni sən nə məqsədlə gedirsən Türkiyəyə, yəni nə olmaq istəyirsən, gələcəkdən özünü harada görürsən, ailəsi ilə də söhbətlər aparırıq. Təbii ki, oradan üzü başa düşülür ki, müraciət edən insan, məsələn, gələcəkdə mühəndis olmaq istəyir və ya həkim və yaxud da necəsə başqa bir ixtisasa. O yöndə biz ona uyğun şəhərləri, uyğun təhsil edirik ki, bu sənə ən uyğun variant budur. Və həmin yönə yönləndiririk. Şirkətimizin uzun illik fəaliyyətinə görə də Türkiyənin istənilən şəhərində bugünkü gün tələbələrimiz var. Türkiyədə bugünkü gün, yenə də deyirəm, 3000-dən artıq tələbəmiz var və bütün bölgələrində. Bunu niyə deyirəm? Çünki ora gedən tələbələrimiz özünü tək hiss eləmir. Orada olan digər tələbələrimizə qoşulur. Onlarla orada. Yəni daim nəzarət edirsiniz. Daim nəzarət edirsiniz. Hər hansı bir problem yarananda sizə deyirlər ki, köməkli göstərirsiniz. Bəli, nə eləmirik ki? Biz onsuz da onların hamısına öz bazı qardaşlarımız kimi yanaşırıq. Elə bu dediyimiz bu ələ sanım məsələsində hardasa onlara toxunan hissəsi bu idi ki, onlar rus meyilli idilər biraz. Biz isə təbii ki, biz irqçilik eləmirik, amma biz Türkük və Türk ölkələrində yaşayırıq, biz istiqanlı insanlar, soyuqqanlı insanlar deyilik. Onlar isə tərsinə Rus böyük qardaşlarını görürdülər. Bizim isə böyük qardaş olaraq qəbul etdiyimiz təbii ki, Türkiyədir. İnşallah axıra kimi olar. Sizə biraz da məhkəmə hissəsindən danışım, bir oradan keçdim. Məhkəmə məsələlərində belə şeylərindən də rastlaşdıq ki, təxminən yığıb toplanan o zərər çəkən qismində olan adamların hər biri gəldi orada dedilər ki, biz bu insanı tanımırıq, yəni mənim şəxsimi. Mən orada olduğumda fakt edib. Və onların hamısının bir mənalı sözü oldu ki, o adamı azad edin.
Mən yəni, görürdüm onu. Hakim prokurora deyir ki, sizin iddiam elədiyiniz adamlar bunların müdafiəsidir. Yəni zərər çəkənləri göstərir ki, siz onları müdafiə edirsiniz. Bu adamlar axı deyir ki, bizim iddiamız bu şəxsə qarşı deyil. Prokurora hakim sual verir ki, siz necə bəs o adamı iddiam edirsiniz ki, zərər çəkənlər özləri o adamı iddiam eləmirlər. Prokuror etdi, deyir ki, yəni mən sizdən sonra danışaram. Hakimə deyir ki, mən sizdən sonra danışaram. Mən belə-belə çoxlu gülməli, teatral 36-37 dənə məhkəməm oldu mənim. Bütün zərər çəkənlər bir-bir danışdırıldı, hamısından üzr istədi. Yəni tam istintaqla aparıldı. Tam istintaqla aparıldı, bəli. O bir tərəfdən sizin həqiqətən də bəxtinizdə bir amildir ki, sizə bir ədalət qılcımı olan hakimlərimizdən biri düşüb. Digər tərəfdən də mən o proseslərdə idim. Mən çox dəhşətə gəlmişdim ki, yəni bunlar bu şikayətçilər bunlardırsa, bunlar sizi demir. Yaxşı. Siz o dəmir barmaqlıqlarda nə gəzirsiniz? Belə bir sual yaranırdı. Və təbii ki, biz müdafiəmizi, siz, yəni bir media olaraq bu yöndə sizi müdafiə etmək bizim borcumuz idi, bir vətəndaş mövqeyimiz var idi. Və mən o vaxtı da tam açıq şəkildə bunu qeyd etdim ki, Əli Həsənovun qurbanlarından biri də... Bəli, mən həbs müddətində sizin yazılarınız da bizə kömək oldu, o barədə də... Rüstəm Kərimzadədir. Yəni, bilirsiniz necədir? Bugün Əli Həsənov təkcə Azərbaycan mediasına hücum eləmədi. Azərbaycan mediasını məhv etdi. Əli hara çatırdı ora özünü. Bəli, o həm də həyat yoldaşının və ya oğlunun vasitəsilə insanları və sizin kimi gəncləri bu işdən soyutmaq. Sadəcə sizin mübarizliyiniz, o mövqeyiniz, bir əqidəniz. Bəli, yəni bunu əslində sizin yerinizə kim olsaydı deyərdi nəyimə lazım. Bəli. Və mən ona görə də sizi dəstəkləmək, sizin kimi gənclərimizə kömək olmaq təbii ki bizim borcumuzdur. Yəni bu təkcə mənim yox, mən bütün media dostlarım da bunu səsləyirəm ki, Rüstəm Kərimzadə və digər bu kimi gənclərimiz təkan və ki, hər hansı bir kömək ehtiyacı varsa biz əsirgəməməliyik və əgər bir yolda onların qarşısında süni məngəllər, yaradanlar varsa ona onlara qarşı da birləşmək lazımdır. Azərbaycanın gələcəyi gəncləri bizim gənclərimizdədir. Çünki mən həmişə deyirəm ki, köhnə psixologiyanın, köhnə düşüncənin insanlarını həm qınayıram, həm qınamıram. Məsələ nədir? Məsələ ondadır ki, onları qınayıram ona görə ki, o dövrün psixoloji gərginliklərini bu dövrə daşımaq lazım deyil. Çünki onlar o dövrü yaşayıb deyən elə yaxşı odur demək də növbəti nəslə ötürmək lazım deyil. Amma digər tərəfdən qınamıram. Çünki get-gedə Azərbaycanda ağırlaşan sosial durum onları haqlı çıxarır. Və bu da təbii ki, günahkarları var. Bu günahkarlar da bugün Azərbaycanın siyasi arenasındadır. Lakin mən ümidləri heç vaxtı ölmüş adam kimi danışmamışam. Mən nikbin baxmışam. Çünki mən bilirəm ki, Azərbaycanın kifayət qədər intellekt gəncləri var və bunlar Azərbaycanın gələcəyinin parlaq olması üçün məhz bunlara ehtiyac var və bunlar da buna qadirdirlər. Aynen. Onlardan biri də sizsiniz və təbii ki, mən də bu istiqamətdə reallıq TV olaraq bunu siz biləsiniz ki, bu sizindir və istənilən anda sizinlədir. Rüstəm bəy, mən bir şey sizdən soruşum. İndi məhkəmələrimizdə, apellyasiya məhkəməsində nə olacaq, bəriboşun demək çətindir. Çünki prokurorluğun da bir dirənişi var. Aynen. Və təbii ki, məhkəmələrimizdə prokurorluq da məsləhətləşəndə qərar çıxarır. Çünki məsləhətləşmə olmasaydı 2 ildə iş almazdı. Amma indi ola bilər də yenə deyil, şər deməsinin xeyir gəlməz. Hər hansı bir bu apellyasiya məhkəməsi də dökümünü qüvvədə saxladı. Mövqeyinizdə geri çəkilmək belə... Xeyir, qətiyyən. Yəni, düzdür, təbii ki, ədalətimizi öz ölkədə tapmaq bizim üçün daha xoş olardı. Amma əgər öz ölkəmizdə ədaləti tapmasa, o təbii ki, ədaləti dünyanın arasında olsun, orada axtaracaq. Əgər bizim də ölkədə hüquq olaraq Avropa konvensiyasına qoşulubsa, növbəti instansiyalar təbii ki, Avropa məhkəmələri olacaq. Mən bir də sizin bir müraciət Facebookda paylaşımınıza da baxmışam və sizinlə söhbət zamanı əsnasında da məlum olub. Deyirsiniz ki, indi o şikayətçilər də sizə kömək üçün çıxıb mediyaya danışmaq istəyirlər. Bəli, bəli. Həmin zərər çəkənlər hazırda biabırçı bir durumdur. Çox çox gülməli bir vəziyyətdir. Hansı ki, prokurorluğun mənə iddiam edir zərər çəkənlər bugünkü mənə müdafiə edirlər. Yəni mənə iddiam yox, mənə müdafiə edirlər.
Yoxsa bunu prokurorluq bilirmi yəni? Bilir, bilir. Ərizə ilə müraciət ediblərmi onlar? Bəli, bəli. Onların təxminən bir neçəsindən, bir çoxundan ərizələr də alınıb. İndi apellyasiya məhkəməsində. Ay yoxsa burada bu şikayətçi dediyi adamlar bu itham aktını nəyə əsaslandırdılar bunlar? Heç nə. Heç nə. Yəni, siz yəni prokurorluğun kimsə... özündən bu ittihamçılarına şikayət eləmişsinizmi? Yəni ki apellyasiya məhkəməsinə şikayət eləmişəm. Apellyasiya məhkəməsi. Digər baxımdan mediada hər hansı bir material dərc eləmişsinizmi? Yox, istəyərəm, çox istəyərəm. Çünki bunu mənə eləyirlərsə, demək başqalarına da eləyirlər. Yəni bu şeyləri bacarırlarsa ki, olmamış kiməsə ittiham aktlayasına, demək başqaları üçün eləyirlər. Yəni bunun qarşısı alınmaq üçün əlbəttə mən onlardan da şikayət eləyərəm, hamıya da deyərəm, ictimailəşdirərəm. Çünki istənilən peşədə vicdan amili yoxdursa, o şəxs o işdə işləməməlidir. Çünki hər bir işin daxilində bir vicdan olmalıdır ki, insan o daxili vicdanına əsaslanaraq hərəkət eləsin. Bu şey yoxdursa o adamda, demək bu işin düzgün yerinə yetirmir. Çünki vicdan amili elədir ki, sən danışdığın insana özün kimi yanaşsan, empatiya edirsən, özünü onun yerinə qoyursan. Vicdan amili olmayan adam özünü onun yerinə qoymur. Ona görə də onu nə istəyir eləyə bilir. Ha, bu şeyləri eləyiblər. Yəni, mənim də başıma gəlib, sizin də bilirəm, başınıza gəlib bu şeylər. Başqalarının başına gəlməmək üçün bu şeylər ictimailəşməlidir. Rüstəm bəy, Azərbaycan istedadlı gənclərindən birisiniz. Sizə bir, mənim üçün çox maraqlı olar sizin fikriniz. Necə görmək istəyirsiniz? Bugünkü cəmiyyətimizin hansı çatışmamazlığı var? Yəni, bu qısaldaq məsələni nəyi görmək istəyirsiniz, nəyi görmək istəmirsiniz? Əslində düz deyirsiniz, yəni sual çox geniş bir sualdır, yəni qısaltıcaq, təbii ki, sosial ədalət birinci növbədə olmalıdır. Yəni insanların arasında ayrı seçkilik olmamalıdır, bu birinci olmalıdır. Gəlir bölgüsü, yəni eyni şəkildə ədalətli olmalıdır. Yəni, insanların o qədər çox problemləri varkən, onu danışsaq, bəlkə də günlərlə burada danışa bilərik. Əlbəttə, burada gəncliyin üstünə böyük yük düşür, böyüklərimizdən görüb götürərək təbii ki, böyüklərimizi çıxarda bilməliyik bu işin qırağına. Onlardan məsləhət alaraq gəncliyi, onsuz da 10 il, 20 il sonrası X, Y, Z kuşaqları deyirlərdə hər nəslinin öz vaxtı var. Bizim nəslində vaxtı gələndi, o vaxtı indidən yetişdirməliyik ki, 10 il, 15 il sonra artıq bu kadrlar formalaşmış şəkildə bu dediyimiz şeylər həyata keçsin inşallah. Birinci növbədə ədalət olmalıdır. Yəni, ədalət olmayan yerdə digər bütün şeylərdən danışmaq əsasızdır. Ədalət olan yerdə hər şey çözəcək. Son olaraq bu gəncliyimizə nə demək istərdiniz? Demək istərdim, mübariz olsunlar da təbii ki, dediklərindən, yəni düz dediklərindən təbii ki, insanların səhvi qüsuru ola bilər, bu insana xas xüsusiyyətdir, hamı səhv eləyə bilər, hamı nəyisə düzgün vaxtda, düzgün yerdə eləməyə bilər, amma öz səhvlərindən dərs çıxardaraq, düz bildiklərindən dönməməlidirlər. Əgər o şey bilirlərsə düzdür və özünə və cəmiyyətə, ailəsinə, çevrəsinə düzdürsə, xeyirdirsə, ondan dönməsinlər. Allah da bunu bizə buyurub ki, haqq bildiyiniz üzərində daimi mübarizə aparın, haqsızlığa qarşı da susmayın. Baxın, məsələ də budur. Rüstəm bəy, yenə deyirəm, Elit Akademiya rəhbəridir. Uzun bir neçə ildir ki, Azərbaycan gənclərinin təhsil alması üçün beynəlxalq əlaqələrindən istifadə edir və bu da təbii ki, nəticə verib. Bugün Azərbaycan bir çox gəncləri Rüstəm bəyin dəstəyi ilə xaricdə təhsil alır. Gözəl sözdür. Bəli, Azərbaycan gəncliyi mübariz olmalıdır. Azərbaycan gəncliyi cəsarətli olmalıdır. Azərbaycan gəncliyi safdır. Saflıq olan yerdə əli hələ rüşvətə, əli qana bulaşmayan insanların saflıq olan yerdə mütləq ədalət var, vicdan var. Və bu da ki, təbii ki, deyir, qəlb Allahın evidir. O Allahın evinə ki, hava ki, pis niyyətləri, şeytan əməllərini buraxdınsa, o zaman mütləq sən də Allahın sevmədiyi, günahkar bəndələrdən biri olacaqsın. O Allahın evinə heç vaxtı şərli qüvvələri buraxmaq olmaz, şər niyyətləri buraxmaq olmaz. İnsanın niyyəti hara, mənzili ora deyirlər. Mən bu bəzən razılaşıram bundan. Çünki niyyətimiz təki düz olsun, məqsədimiz düz olsun, xoşluğa olsun. Gəncliyimizin ən başlıca bugün problemlərindən biri olaraq mən onu qaldı qabartmaq istəyirəm ki, hüququnuzu bilin. Hüququnuzu bilin. Rüstəm bəy Bakı İstintaq Təcrizxanasında çox şərait, təbii ki, orada ağır şəraitdə, amma dayanmırdı, yazırdı.
öz hüquqlarını qoruyurdu, müdafiə edirdi. Söhbət o demək deyil ki, onun yazdığı ünvanlarda bizdə bir adət var axı, polis rəisində şikayət etsən, qaytarırlar polis rəisinin üstündəki bax. Bu öz-özünə necə baxsın? Üzr istəyirəm, mütərzət sələm. Mənim telefonumla görüşümü bağlamışlar. Bu barədə birinci müraciət olunası orqan ombudsmandır, insan hüquqları üzrə. Ona göndərmişəm ki, mənim telefonla ailəmin görüşümü aç. Kim bağlayıbsa mənim, həmin yerə göndərmişdi bəzənim ki, açın, davadan bağlayıb, necə açsın ki mənim? Yəni, budur. Araşdırma, məsələn, bir yoxlama gəlsin, bunun işini araşdır. Elə bir şey yoxdur. Yəni, baxın, görün, nə qədər biz harada axsayırıq, niyə axsayırıq. Bugün gənclərimiz biraz təhsil alan daha çox, yəni təhsilə meyilli olan gənclərimiz ilk öncə öz hüquqlarını bilməlidirlər. Azərbaycan qanunları hər birimizə aiddir. Mən buradan insanlarımıza, gənclərimizə səslənirəm ki, mütləq boş vaxtınızda açın kitabları. Cinayət qanununa, konstitusiyanı oxuyun. Digər qanun qanunvericiliyi aktlarını oxuyun və bilin ki, siz hüquqlarınızı bildikcə təbii ki, gedib idarələrin qabağında saatlarla gözləməyəcəksiniz. Siz hüquqlarınızı bildikcə sizə deməyəcəklər ki, sənədinin arasına bir şey qoy. Çünki artıq, yəni rüşvət verən yoxdursa, rüşvət alan olmayacaq. Yəni bu birinci bizim mübarizəmiz nədən başlamalıdır? Rüşvət tələb edənlərə qanunun dili ilə cavab verməyi bacarmaq və indi yaşlı insanlarımız biraz bir çoxlarına aid deyil bu. Bəziləri yəni deyir ki, təki problem lazım deyil, yəni yorulub artıq o da, onu da qınamırıq. Cəmiyyətin sosial problemlərinin içində yorulub, amma gənclərimiz yorulmamalıdır, mübariz olmalıdır. Rüstəm bəy kimi. Rüstəm bəy, mən sizə uğurlar arzulayıram. Və Elit Akademiyasına da hər zaman dəstəyik. Bunun da biz tez-tez səsləndirəcəyik. İnşallah növbəti verilişlərdə bir daha sizdən görüşəcəyik. Mən çox istəyərəm ki, sizin bu Elit Akademiyanın səsi təkcə qardaş Türkiyədən yox, Asiyadan yox, bu okeanu tayından da gəlsin. İnşallah. Biz niyə? Çünki mən uşaqlarımızın Harvardda, Oxfordda, bəli, bütün yəni dünyaca məşhur olan universitetlərdə təhsil almasını istəyirəm. Təhsil, yenə deyirəm, bizim dinimizdə də var, bizim əqidəmizdə də var, bizim böyüklərin məsləhətində də var ki, oxumaq şərtdir. Oxuyanı hamı qəbul edir. Oxuyanı, savadlı insanın hər yerdə yeri var, elmli insanın hər yerdə yeri var. Təbii ki, digər amillərə əqidəli, əqidəsiz, vicdanlı, vicdansız. Mən elə gəlir ki, bilikli insanların vicdanı olur. Sadəcə bilikli insanlar, çünki bugün İslam da buyurur ki, oxu, cinc, o niyə? Burada da əsas var. Oxumayan adam Qurandan nə anlayacaq? Bu məsələlər. Mən sizə təşəkkür edirəm. Biz də inşallah sizi Reallıq TV-ni Allah qismət gəlsə azad mətbuat olaraq televiziyalarda, daha böyük platformalarda görək. Bizim də arzumuz, istəyimiz odur. Biz də nə bacarırıq, necə kömək edə bilərik sizə? Azad media, müstəqil media hər zaman dəstək. Çox sağ olun dəvətinizə görə. Təşəkkür edirəm. Əziz dinləyicilər, bugün bizim qonağımız Elit Akademiyanın rəhbəri Rüstəm bəy demişkən şirkət də deyirlər, təşkilat da deyirlər. Biz şirkət olmağını istəyərik, beynəlxalq şirkət olmağını istəyərik. İstənilən şirkətdir və ya qurumdur, təşkilat adlanır. Yəni, burada fərq yoxdur o səslənmədə. Amma mən arzulayıram ki, evlatlarınız məhz bu yolla da olsun, digər yollarla fərqi yoxdur, amma xaricdə təhsil almağı da mütləq sınaqdan keçirsinlər. Bir övladınız Bakı Dövlət Üniversitetində oxursa, digər övladınız çalışın, xaricdə oxusun. Çünki niyə? Həm lazımdır dünya görüş dəyişsin. Yeni nəslin formalaşmasında bizim sərhədlərdən çıxışa ehtiyacımız var. Bizim beynəlxalq, dünya cəmiyyətlərinin, dünya təcrübəsini qazanmağa ehtiyacımız var. Ona görə də təbii ki, Elit Akademiyanın və digər bu kimi düzgün, dürüst fəaliyyət göstərən təşkilatların yardımından, köməkliyindən mütləq yararlanmaq lazımdır. Mən yenə də deyirəm, siz Rüstəm bəyə müraciət edə bilərsiniz və
bu sizin övladlarınızın ölkədən çıxışına böyük köməkli göstərəcək. Elə böyük vəsait də lazım deyil. Məndə olan məlumata görə çox xırda vəsait hesabına başa gəlir. Yəni müqavilə şərtləri var. Və o müqavilə şərtlərindən çox xırda vəsaitdir. Mən arzulayıram. Sizə də təşəkkür edirəm. Bizim kanalımızın geniş auditoriya qazanması üçün abunə olun, bəyənin verişləri, paylaşın. Və təbii ki, sizin də bütün müraciətləriniz, şikayətləriniz hər həftə iki dəfə biz tərəfindən səslənir. Realıq TV sizin kanaldır və onun yaşaması, onun ayaqda durması üçün təbii ki, sizin dəstəyinizə ehtiyacı var. Təşəkkür edirəm, çox sağ olun. Çox sağ olun.